özüm üçün gedim narkotik vasitə alanda, gəldim polis əməkdaşları mənə Nəsim rayonu ərazisində tutdular. Faiq atlıbından getdim aldım, Rodesini tutuldum. Kokos aldım 15 gram 3 smad. Və sonunda gəldim tutuldum. Nəsim rayonu əməkdaşları tutdu, polis əməkdaşları. 12 madı qramı kokos aldım, 25 madı da şüşəni aldım, satmalı məqsədilə. Kokosdan Fuad adlı şəxsə satdım, ondan sonra yaxalandım polis əməkdaşları tərəfindən. 400 qrama yaxın biri idi, 250 qrama yaxın biri idi. 15 qram vermişdim, 300 madı.